Baxdıqca hüsnünə doymuyur gözüm. Təbrizim, Təbrizim, gözəl Təbrizim. Qoymaram yadları girsin qoynuna. İzin ver, qolumu salım boynuna. Sənin bayramına, sənin toyuna dili bir, qanı bir qardaşın gəlib. Dərdinə aşina, sirdaşın gəlib. Sən çıxdın qarşıma duzla çörəklə. Bağından dərdiyin güllə çiçəklə. İkiyə bölünmüş saf bir ürəklə. Təbrizim, Təbrizim, aman Təbrizim. Yox olsun başından duman, Təbrizim. Qədrini ayrılıq çəkənlər bilər. Hicranda göz yaşı tökənlər bilər. Ömrünə qaranlıq çökənlər bilər. Bağından gül çiçək dərdim, Təbrizim. Yenə təzələndi dərdim, Təbrizim. Bu ayna bulaqlar, bu ayna sular. Suda ayağını yuyan qarğular doğurur könlümdə min cür duyğular. Səslənir kamanım, sazım, Təbrizim. Ey mənim baharım, yazım Təbrizim. Əzəldən şairlər yurdusan inan. Döşündən südəmən saysız qəhrəman. Yolunda canını etmişdir qurban. Gətirib onları yada Təbrizim. Baş ey məcəllada yada Təbrizim. Səttar xan, o böyük sərdar milli, o atəş ürəkli, o atəş dilli, etdi azadlığı ellərə bəlli. Gəl onun yolundan dönmə Təbrizim, dalğalan, alovlan, sönmə Təbrizim. Nə qəşəngdir yol boyunca söyütlər. Söyütlərin kölgəsində yitlər babalardan dinləyirlər öyütlər. Coşur damarlarda qanı Təbrizim. Yoxdur bu mərdlərin sanı Təbrizim. Atımı yol boyu çapıb sürürəm. Hər keçən yolçuya salam verirəm. Nələr eşidirəm, nələr görürəm. Nədir bu qaranlıq gecə Təbrizim? Bundan necə dözüm, necə Təbrizim? Ağlasan ağlaram, gülsən gülərəm. Yaşasan yaşaram, ölsən ölərəm. Varımı səninlə yarıb ölərəm. Gəl bir də üzündən öpüm Təbrizim. Başına gül çiçək səpim Təbrizim. Nədir o mənalı dərin baxışlar? Nədir gözlərindən yağan yağışlar? Nədir qəlbimdəki payızlar, qışlar? Yetim tək boynumu burma Təbrizim. Məlul məlul baxıb durma Təbrizim. Sənin şeyinə, gülünə qurban. Mənə qardaş deyən dilinə qurban. Vətəninə qurban, elinə qurban. Baxdıqca hüsnünə doymuyur gözüm. Təbrizim, Təbrizim, gözəl Təbrizim.